Gələcəyi yaradanların məkanı devizi ilə fəaliyyət göstərən Bakı Avropa Liseyi 30 illiyini qeyd edir. Yubiley münasibəti ilə keçirilən təntənəli mərasimdə dövlət və hökumət rəsmiləri, şagirdlər və valideynlər iştirak edib. 1991-ci ilin sentyabr ayından fəaliyyət göstərən Bakı Avropa Liseyi 30 il ərzində Azərbaycan təhsilinin flagmanı kimi çıxış edib. Lisey istedadlı uşaqlar üçün xüsusi innovativ məktəb kimi yaradılıb. Təhsil Nazirliyinin tabeliyində olan dövlət məktəbi kimi böyük inkişaf yolu keçib. 30 illik yubiley tədbirində qeyd olundu ki, Bakı Avropa Liseyinin təlim modeli tamamilə yeni və müasir elmi əsaslarla qurulub. Bu təhsil ocağında elmin ən böyük yenilikləri tətbiq edilir. Şagirdlər 21-ci əsrin bacarıqlarını birinci sinifdən əldə etməyə başlayır. Bizim liseyə ilk məktəb idi ki, şəxsiyyət yönümlü prinsiplər əsasında qurulmuşdu. Bu ilk məktəb idi ki, demokratik idarə etmə prinsipləri ilə qurulmuşdu. İlk günlərdən uşaqlara biz deməli işə, zəhmətə sevgi aşılayırıq. Bizim liseyistlər çox zəhmətkeş uşaqlardır. İstedadlı şagirdlər doğma məktəbin yubileyini hazırladıqları maraqlı səhnəciklərlə təbrik etdilər. Artıq burada 5 ildir ki təhsil alıram və burada təhsil aldığım üçün qürur duyuram. Çalışıram ki, məktəbimin adına layiq bir şagird olum. Buradan bütün sinif yoldaşlarım, şagirdlər və müəllimləri təbrik edirəm. 30 il az bir rəqəm deyil. Yəni, həqiqətən çox zaman keçib və əminəm ki, bundan sonra da yəni, inşallah 40, 50, 60 yaşımızı qeyd edəcək. Bakı Avropa Liseyinin 326 şagirdi müxtəlif olimpiyadalar, fən yarışları, intellektual oyunlarda nailiyyət qazanıb. Bu isə təsadüfü deyil, təhsil ocağında istedadlı uşaqlar üçün təlim proqramı yaradılıb. Liseyin ən sonuncu nailiyyəti isə beynəlxalq fən olimpiyadalarında iki şagirdinin gümüş medal qazanmasıdır. Kollektivin ən böyük arzusu isə Prezident İlham Əliyevin tapşırığı ilə reallaşıb. Bakı Avropa Liseyi bugün müasir tələblərə cavab verən tədris binasında fəaliyyət göstərir. Mahmud Rövşənoğlu, Azər Nağıyev, ATV Xəbər.